həm də Livanın paytaxtı Beyrutda vəziyyətin gərgin olduğu hər kəsə bəllidir. Elə Azərbaycanın Livanın paytaxtı Beyrut şəhərindəki səfirlikinin əməkdaşları da təxliyə edilib. Xarici İşlər Nazirliyi məsələyə münasibət bildirib. Əməkdaşımız Zeynəb Nadirova bizə məlumatlar çatdıracaq. Hər vaxtın xeyri olsun Zeynəb. Salam Çinarə, hər vaxtın xeyir. Bəli, sənin də qeyd etdiyin kimi, Livanın Beyrut şəhərində olan səfərliyimizin köçürülməsi ilə bağlı məlumatlar yayılmışdı və qeyd olunmuşdu ki, təhlükəsizlik səbəbindən təxliyə olunub. Artıq bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama verib. Bəs ümumiyyətlə xəbər necədir? Əslində ə, həqiqətən köçürülüb və bununla bağlı informasiyanı məlumatı izləyəcəyəm, diqqətə çatdıracağam. Bəli, qeyd edeyim ki, Xarici İşlər Nazirliyinin sözçüsü Ayxan Hacızadə qeyd edib ki, səfirliyimiz hələ də Divanda, Beyrutda fəaliyyət göstərir. Sadəcə qismən köçürülüb və fəaliyyətimizin də hələ bərpa olması ilə bağlı heç bir problem yoxdur. Yəni belə deyək də, təxliyə olunması ilə bağlı heç bir problem yoxdur. Sadəcə müəyyən bir hissə əməkdaşlar təxliyə olunub və qeyd edeyim ki, Çinarə elə Beyrutda səfirliyimiz 2015-ci ildə fəaliyyət göstərir. Elə o zamandan Azərbaycan-Divan arasında əlaqələrin genişləndirilməsi istiqamətində bir sıra işlər görülüb həm Azərbaycan xarici işlər nazirliyi və Lüban xarici işlər nazirliyi səviyyəsində eyni zamanda səfirliklərin əlaqəsi səviyyəsində və onu da qeyd edeyim ki Lübanda Azərbaycan səfirliyi olsa da hələ ki Azərbaycanda Lübanın səfirliyi fəaliyyət göstərmir belə artıq xəbərin detallarını izləyicilərin diqqətinə çatdırdım və bir daha qeyd eləyirəm ki, Azərbaycan Xarici İşlər Nazirliyindən açıqlama gəlib ki, səfərliyimiz fəaliyyət göstərir və qismən olaraq təxliyə olunub. Çatdıracağam informasiya bundan ibarət idi. Söz yenidən səndə. Təşəkkürümü bildirirəm Zeynəb, məlumatları bizimlə bölüşdüyün üçün. Yaxın Şərqdə vəziyyət o qədər gərginləşib ki, artıq bir sıra ölkələr öz vətəndaşlarını təxliyə edirlər. Eləcə də diplomatik nümayəndəliyin vətəndaşlarını, daha doğrusu üzvlərini də təxliyə edirlər ki, hər hansı bir təhlükəli vəziyyət yaransa, o zaman vətəndaşlar da təhlükə altında qalmasın və